Salam. Ermənistandan gələn bütün xəbərlərə nə qədər ciddi yanaşmağa çalışsam da vallahi və billahi alınmır ki, alınmır. Sən bir söyləyəcəyim xəbərin mahiyyətcə saxtalığına fikir versən Allah. Jurnalistika nəzəriyyəsinə tamamən zidd olan bu xəbər faktoru mənbəyi belə yoxdur. Armenia Today adlı bir telegram kanalı Joxavurt adlı məkanı və ünvanı bəlli olmayan mənbəyə istinadən yazır ki, bütün dünya alçaqlarından savayı heç kimin tanımadığı Artsaxın prezidenti Samvel Şahramanyan, eks şəhər salma şefi Aram Sarkisyanı həmin bu Artsaxın dövlət naziri təyin edib. Görəsən, hansı şəhərin aram-aram salınmasını təmin edirmiş bu Aram Sarkisyan? Joxavurt bu haqda heç zad yazmır. Joxavurt sadəcə onu deyir ki, mən öz növbəmdə bu xəbərin mənbəyi kimi Artsax kütləvi informasiya vasitələrini göstərirəm. Deməli, xəbərin mənbəyi adı bəlli olmayan, yeri yurdu göstərilməyən, olmayan, artıq bir hüquqi ünvan kimi yerli dibli, mövcud olmayan bir xəyali mənbədir ki, nə tərsin necəsə həmin o mənbə hardansa xəbər tutub və yayıb ki, bəs sən demə Artsax hələ də fəaliyyətdəymiş və Joxavurt o dəqiqə həmin bu xəbəri tutub ötürüb Armenia Today-ə. O da öz növbəsində bu fake xəbəri yayıb bütün dünyaya ki, bəs deməzsən filan-filan şüdə, bəs belə olub. Və sonda da əlavə eləyib ki, bəs Aram Sarkisyana qədər sən demə bu olmayan yerin yekə vəzifəsini bugün Bakı həbsxanasında kondisioner pultu ilə birlikdə şəkil çəkdirən Arayik Artunyanın əmsi oğlu Artur Artunyan icra eləyirmiş, amma həmin bu absurd mənbə sona qədər deməyib ki, hələ ki azadlıqda olan bu Artunyan, o türmədə yatan Artunyanın yerinə işlətdiyi vəzifəsini harda, hansı şəraitdə və ölkədə yerinə yetirir? Artsax hardadır axı? Hardadır bu məkan? Əgər bunlar bir zamanlar Rus tankının üstündə işğal elədikləri Xankəndiri nəzərdə tuturlarsa, bu Azərbaycan ərazisində biz özümüz yaşayırıq, futbol oynayırıq. Artsax onda bəs haradır, hardadır? Bunlar hara hələ də Artsax deyirlər alçaq-alçaq. Bax, işin bu yerində janr dəyişir. Məsələ artıq tragikomediya janrından çıxıb, ədəli-dədəli sırf tragediya janrına keçir. Mən ermənilərin bizə münasibətdə ikiyüzlü yanaşmasının olduğunu ilk gündən bilirəm. Bunu hamı bilir, siz də. Amma erməni mətbuatından fərqli olaraq mən sizə ancaq faktları xatırladacağım. Sən demə, üzdə Azərbaycanın ərazi bütövlüyünü tanıyıram deyən Ermənistan Respublikası əməldə tamamilə fərqli addımlar atmağındaymış. Paşinyan və onun Ale Fransa hökuməti, sən demə, Ermənistan ərazilərində Artsax adlı separatçı rejimin yenidən hökumət formalaşdırmasına yardım edirmiş. Yeni separatçı meyillərin yaranmasına bilərəkdən göz yumurmuş. Bu isə o anlama gəlir ki, Ermənistan hökuməti bir sıra hərəkətləri və qəbul elədikləri hüquqi sənədlərinə rəğmən Azərbaycana qarşı ərazi iddialarından hələ də çəkməyiblər. Ermənistan hələ də davamlı şəkildə ATƏT, BMT və digər beynəlxalq təşkilatlarda Qondarma Dağlıq Qarabağ Respublikası və ya Artsax Respublikası adından sənədlər yaymaqda davam edir. Bundan əlavə onlar hələ də rəsmi yazışmalarında Azərbaycan ərazilərini, Azərbaycanın nəzarətində olan Dağlıq Qarabağ ərazilərini, Azərbaycanın nəzarəti altında olan ərazilər kimi qeyd edirlər və bununla da Azərbaycanın suverenliyini şübhə altına alırlar. Ermənistanın Xarici İşlər Nazirliyinin rəsmi səhifələrində belə hələ də DQR Respublikası, DQR Xarici İşlər Nazirliyi və digər bu tip sərsəmləmələrə rast gəlmək mümkündür. Ermənistanın 1990-cı ildə qəbul elədiyi müstəqillik bəyannaməsində və Ermənistan Respublikasının konstitusiyasının preambulasında Ermənistan SSR-nin Dağlıq Qarabağla birləşdirilməsi haqqında qeyri-qanuni qərara istinad da yer almaqdadır. Halbuki Paşinyan tamam başqa cür danışmağa çalışır. Amma Ermənistan Respublikasına və onun bu Artsax subyektinə nə halbuki?